Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu. Aziz kardeşlerim, geçen derslerimizde biz sakin nun ve tenvinin hükümlerinden olan izhar, idgam hükümlerini geçtik. Bugünkü dersimiz ise ihfadır. İhfa, lüğavi mənası elan etmeyin əksi, gizlətmək, örtmək, ört-bastır etmək anlamına gəlir. İzahi mənası isə idğamla izhar arasında hərfi şəddələmədən birinci hərfdə, yəni nun hərfində və ya tənvində deyək, qünnəni saxlamaqla orta bir yol tutmaq lazımdır. Bu da o deməkdir ki, yəni sukunlu nun və ya tənvin nə tamamilə itir, nə də tamamilə izhar halında oxunur. Yəni nun hərfinin qünnəsi öz qaydasında qalır. Dilin forması isə nundan və ya tənvindən sonra gələn hərfin məxrəcinə müvafiq qaydada nədə oxunur. Və ixfa hökmünə aid olan hərflərin sayı qardaşlarım 15 dənədir. Burada göstərdiyim kimi. Burada nədir qardaşlarım? Göstərdiyim kimi 15 dənə hərfdir. Sad, zə, sə, kəf, cim, şin, qaf, sin, dəl, da, zəy, fə, tə, da, bir də va hərfi. Burada isə ixfa hərflərinə aid misallardır. Birinci məsələn sad hərfidir, görürsünüz qardaşlarım. Və onu da qeyd edeyim ki, ixfa həqiqi bir kəlmədə də gələ bilir. Burada göstərdiyim kimi və iki kəlmədə də gələ bilir qardaşlarım. Məsələn, oxunuş qaydası bu cürdür. Mənsura. Məsələn, götürək kəf hərfinə uyğun bir kəlmə. Yəni, ondan sonra kəf hərfinin gəlməsi. Ənkələ. Mənkələ. Burada görürsünüz ki, iki kəlmədə gəlib qardaşlarım. Yəni, mən bir kəlmə, kənə isə ikinci kəlmədədir. Mən kənə. Qalanlar isə qardaşlarım eyni qaydada oxunacaqdır. Və alimlər bu hərfləri yadda saxlamaq üçün asan olsun deyənə bu kəlmələri belə deyək, bu hərfləri bir cümləyə mi deyim, bir kəlməyə mi deyim, yığıblar ki, biz üçün nədir? Və ya cəm eləyiblər ki, biz üçün rahat olsun. Yəni, bu qeyd etdiyim yeri inşallah əzbərləyərsiniz. Sıf, zə, sənə, kəm, cədə, şəxsun, qad, səmə, tum, tayyibən, zid, fi, tuqan, da, zalimə.